Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Gülay Zeynallı, həmkarı Şəbnəm Tovuzlu barədə atmacalı fikirlər səsləndirib. Olay yazır ki, bu barədə o, Xəzər axşamı verilişinə qonaq olarkən danışıb. Belə ki, ötən həftələrdə həmin proqramda qonaq olan Şəbnəm əynindəki geyiminin 600 manat olduğunu bildirmişdi. Gülay isə açıqlamasında onun qiyməti barədə yalan dediyinə eyham vurub. O Tovuzlunun bağlı libasının düyməsinin efirdə qopması haqda belə bildirib. Heç 600 manatlıq geyimin düyməsi qopar ki, məncə qırılmamalıdır. Yəqin 60 manat demək istəyib.